Digər məlumatı diqqətinizə çatdıraq, Dövlət İmtahan Mərkəzi aprel ayı ərzində tam orta təhsil səviyyəsi üzrə buraxılış imtahanlarının keçirilmə qrafikini elan edib və kütləviliyin təmas hallarının qarşısını almaq məqsədi ilə imtahanlar ölkə üzrə müxtəlif şəhər və rayonlara bölünməklə həftədə 2 gün olmaqla 3 həftə ərzində keçiriləcək və beləliklə rayon və şəhərlər üzrə buraxılış imtahanlarının keçirilmə qrafikini təqdim edirik. 15 apreldə Gəncə, Kəpəz, Qazax, Qax, Lənkəran, Ağdam, Tərtər, İsmayılı, Şirvan, Siyazyan, Xızı və Hacı Qabulda. 16 aprel Gəncə, Nizami, Suraxanı, Nizami, Binəqədi, Səbail, Sumqayıt, Axstafa, Astara, Ağcabədi, Oğuz, Şamaxı, Saatlıda. 22 aprel Göranboy, Naftalan, Zaqatala, Cəllabat, Beylaqan, Ağdaş, Ucar, Salyan, Xaçmaz, Qobustan. 23 aprel Xəzər, Qaradağ, Yasamal, Nərimanov, Abşeron, Mingəçevir, Balakən, Masallı, Füzuli, Ağsu, Zərdab, Neftçala, Quba və 29 apreldə Naxçıvan, Göygöl, Şəmkir, Şəki, Lirik, Bərdə, Göyçay, Sabirabad və Qusarda davam edək. 30 apreldə Xətai, Sabunçu, Nəsimi, Pirallahı, Samux, Daşkəsən, Tovuz, Qədəbə, Qəbələ, Yardımlı, Yevlax, Kürdəmir, İmişli, Şabran, Biləsuvar və şagirdlər bitirdikləri məktəbin yerləşdiyi yerə uyğun rayonda və ya şəhərdə imtahan verəcəklər. Məcburi köçkün rayonlarının məktəblərində təhsil alan şagirdlər bitirdikləri təhsil müəssisəsinin yerləşdiyi şəhər və rayonların imtahan gününə uyğun tarixində imtahan verəcəklər. Buraxılış imtahanları ölkədə sanitar-epidemioloji vəziyyətin kütləvi imtahanların təşkili üçün əlverişli hesab olunacağı təqdirdə keçiriləcək. Hər bir halda bütün abituriyentlərimizə uğurlar arzuluruq, zehniniz açıq olsun deyirik.